İllərdir azadlıq həsrəti ilə dörd divar arasında cəza çəkən məhbuslar bugün sevinç gözyaşları ilə azadlığa çıxıblar. Azərbaycan Xalq Cümhuriyyətinin 100 ili münasibəti ilə mayın 24-də Prezident İlham Əliyevin imzaladığı əfv sərəncamı ümumilikdə 634 nəfər məhkuma şamil olunub. Məhkumlardan 607-si azadlığa buraxılıb, bir nəfərin isə təxirə salınmış cəzası ləğv edilib. Bundan başqa 9 məhkum şərti azadlıqdan məhrum etmə, 6 məhkum islah işləri, 11 məhkum isə cərimə cəzasından azad edilib. Sərəncamın icrasına bugün səhər saatlarından başlanılıb. Həsrətlə yol gözləyən məhbusların yaxınları səhər saatlarından həbsxanaların qarşısına toplaşıblar. Kimi atasını ya da övladını, kimisi də qardaş ya da bacısını gözləyib. Sevincimdən bir dəqiqə bilmirəm isə nə danışım. Sevincimdən vallahi Allah razı olsun, o qədər həyəcanlıyam. 10 il cəza hissəsini 7 il oturdum, 3-cü həbsə düşdüm. Mən həm də bunu bir möhtərəm prezidentimiz İlham Əliyevin biz məhkumlara bir inamının variz ümumiyyəti kimi qiymətləndirirəm. O bizə inanır ki, biz bir daha cinayət törətməyəcəyik. 634 nəfər məhkum buraxılması o demək deyir ki, 634 nəfər. Hər məhkumun arxasında 10 nəfər, 15 nəfər onun yaxın adamları durur. Müxtəlif cinayətlər işləyərək həbs olunan bəzi qadın məhbuslar da azadlığa buraxılıb. Təkcə penitensiar xidmətinin qadın məhkumların saxlanıldığı 4 saylı cəza çəkmə müəssisəsindən 8 nəfər qadın azadlığa buraxılıb. Prezidentə təşəkkür edirəm, əfvə görə məni mənim balalarıma qovuşdurdu. Bir də belə səhvlərə yol vermərəm. Deyirəm ki, ağıllı olsunlar, bura qadının yeri deyil də bura. 3 il 3 aydır ki, azadlıqda məhrum olmuşum. Təbii ki, dünən Məsir Əfəli tərəfindən çağırılıb əfv fərmanı sənin də azadlığa qovuşmağını mənə təqdim etdiyi anda və özümüz sevincimin həddi hududunu belə təsvir edə bilmərəm sizə. Məhkumların həbsxanadan çıxışı zamanı duyğulu anlar yaşanıb. Allah prezidentimizə də can sağlığı versin. Çox sevincliyi, çox. Allah razı olsun hamısından, Ədliyyə Nazirliyinə də. Hamısından Allah razı olsun. Kömək elədilər mənə, mən sevindiyimdən danışa bilmirəm. Artıq azadlığa çıxdı da qızınız? Qızım azadlığa çıxdı. 3 il vermişdilər ona, 1 il 3 ayda oturur burada. Əf olunanlar arasında 39 nəfər xarici ölkə vətəndaşları da olub. Zeng Guiqui, Çin Xalq Respublikası vətəndaşı. Hörmətli prezident, çox sağ ol, mənə göndərək, özüm vətəndən göndərək mənə ələmin yanına. Bir dənə söz verilər, bir dənə gələndə cinayə eləməyəcək. Neçə ildir burdasan? 5 il. 5 il yatmışsan? Bəli. Bəs nə qədər ənə azad olunur? İndi 1-2. Paytaxtla yanaşı Şəkidəki cəza çəkmə müəssisəsində də bir neçə məhkum azadlığa qovuşub. Yaxa ki, Mən çox həyəcanlıyam. Çox sağ olsun cənab prezident məni əfv etdiyi üçün. Mən çalışacağam ki, bir də cinayət törətməyim. Qeyd edək ki, əfvin icrasında penitensiar xidmətin və qeyri-hökumət təşkilatlarının əməkdaşları da iştirak edib. Əfv sərəncamı bütün cəza çəkmə müəssisələrində icra edilib.